Şəki sakini Telman Mahmudov Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə müraciət ünvanlayıb. İkinci qrup əlil olan Telman Mahmudovun həyat yoldaşı da ikinci qrup əlildir. Telman Mahmudovun 3 yaşlı qız övladı isə epilepsiya xəstəliyindən əziyyət çəkir. Telman Ramazanoğlu, Şəki şəhər, Bağbanlar küçəsi, bina 59 və mənzil 10-da qeydiyyatdayam. Ailəm, həyat yoldaşım 2-ci qrup gözdən əlildir. Özüm 2-ci qrup hərbi xidmət dövrü ilə əlaqədar sağlamlığımı itirmişəm, əlüləm. 2 az yaşlı evladım var. Biri 3 aylıqdır, biri isə 2016-cı il mart ayının 5-də dünyaya gəlib, 3 yaşı var, 4 yaşa çəkib. Gördüyünüz kimi, mən kirayədə qalıram bu şəraitdə. Yəni, çox bərbat gündədir mənim ailə sosial durumum. Mən bu vəziyyətdə yəni çox çətinlik çəkirəm. Bax, bax, bax. Bu evdə, bu şəraitdə kirayədə yaşayıram. Xahiş edirəm. Mənim bir otaqlı heç olmaya mənə sığınacaq verilsin. Mən kirayə pulu verə bilmirəm. Özüm ailəvi yataqxanada qeydiyyatdayım. Heç evimiz yoxdur. Sağ olsun. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə müraciət elədim, mənzildən ötürü mənə şəhər ərazisindən, Şəki şəhər ərazisindən 300 kvartal metr torpaq verildi. Düzdür, təşəkkür edirəm. Rayon İcra Hakimiyyətimin başçısı Elxan Usubov cənabları mənə öz büdcəsindən ailəmə dəstək oldu. Gücü çatandan yardım elədi, minnətdarlığımı bildirirəm. Amma nə olsun ki, mən yenə də torpağın üstündə yatasda oluram ki, yenə də şərait yoxdur, evsizəm, eşiksizəm. Xahiş edirəm, mən birbaşa ölkə başçısının xanımından, Mehriban xanım Əliyevadan üst tutub deyirəm ki, xahiş edirəm. Mənim yoldaşım da əlildir, ikinci qrup, mən də əliləm. Evladım ürək qüsurludur, epilepsiya tutmalarından da əziyyət çəkir. Mahmudova Çönül Telman qızı, 3 yaşı var. Yəni mən dərmanı ala bilmirəm, 130 manat müavinət alıram, 130 manat yoldaşım müavinət alır. İnandırım sizi bilmirəm, kirayə verim, ailəmin dolanacağına verim, özümün dərmanına verim. Yəni, utanası iş də yoxdur, özüm pampes xəstəsiyəm. Yəni, saxlama qabiliyyətində də öləm. Mən heç olmaya bir otaqlı mənə o torpaqda heç olmaya dövlətdən kömək istəyəm ki, məni mənzindən, şəraitindən təmin eləsinlər. Mən kirayə verə bilmirəm, çöllərdə qalıram. Xahiş edirəm, bunu ölkə başçısından, ölkə başçısının xanımından və məmurlardan xahiş edirəm. Yenə də mən Şəki şəhər icra hakimiyyətinin başçısı Elxan Usubovdan, cənab Elxan Usubovdan çox-çox razıyam. Mənim ailəmə dəstək oldu. Mənə, nətər deyim, rayon icra hakimiyyətinin başçısı olaraq bir sakin kimi mənim dərdimə şərik oldu. Gücü çatandan dövlət rüsumunu da özü ödədi. Həqiqətən də Allah razı olsun. Bu da düzdür, ölkə başçısının göstərişindən sonra oldu. Hər nə oldu, Allah razı olsun. Xahiş edirəm, torpağım var, 3 sotuq, mənə evimin tikilməsində köməkli eləyin. Mən inanmıram ki, 130 manat pensiya alaram, bilmirəm, 2 uşağın qidasını çatdırırım, yoxsa kirayəmi verim 180 manat, nətər deyim, qalmışam əllərdə də, ondan borc alıram, bundan borc alıram. Xahiş edirəm, mənə köməkli olunsun.